اللهم صل على محمد وآل محمد. قال علي بن موسى الرضا عليه السلام للإمام علامات: يكون أعلم الناس، أحكم الناس، أتقى الناس، أحلم الناس، أشهر الناس، أسخى الناس، أعبد الناس، ويولد مختونا ويكون مطهرا، ويرى من خلفه كما يرى من بين يديه، ولا يكون له طبل إذا وقع إلى الأرض من بطن أمه وقع على رأتيه رافعا صوته بالشهادتين. موضوع إمامان علامتلر موضوعسو. Bir müqəddəmi olaraq bu məsələyə daxil olmazdan öncə. Deməli, imamət mövzusu deyəndə bəzi insanlar dərhal zihnində şiyə, yəni imam şiyə, imamət şiyə. Amma əslində dinə baxanda və dinlərə baxanda görürsün ki, yox, onun şiyəli ilə heç bir əlaqəsi yoxdur. Necə? İbrahim Peygamberin bizim dinimize bir dəxli var. Ki, yani belə deyək de, bizi kimi namaz kılır, bizi kimi dəstəmaz alır, bizi kimi təharət, nəcasət, bizi kimi fikir hükümlərlə heç bir dəxli yok. Çünkü onun öz şəriəti, fikir hükümləri və Peygamberimiz Muhammed sallallahu aleyhi ve sellem. Allahumma salli ala Muhammed ve ali Muhammed. Onun öz şəriəti. Şeyler halal olur, bizde haramdır. Bizde haram olan onda halal olur. Fikri hükümler peygamberlerde bir olur. Əqide bir olur. Adem peygamberden Xatem peygambere kadar ne kadar peygamber varsa hamısının əqidesi birdir. Mesela Musa peygamberin əqidesinde tövhid bir cür olsun, peygamberimizde başka cür olsun. Musa Peygamber'de mesela ahirete inanç bir cür olsun, bizim Müslüman əqidəsində ahirete inanç başka cür olsun, belə bir şey mümkün değil. Adem Peygamber'de, Xatem Peygamber'e qədər əleyhissalam əqidə eynidir. Əqidədə dəyişikliyi yoxdur. Dəyişikliyi şəriət hökmlərindədir. Mesela bizdə Müslümançılıqda haram ov eləmək üçün haram gün var. Sual olun. Xeyr. Bak. Həcdən. Həc. Həc ziyarətində ihram paltarı giyindirsə, neyinə bilməzsən? Of cəza haram. İhrama görə. Bu heç bir, belə deyə də, dində belə bir şey yoxdur. Bu şəriət hökmüdür. Və yaxud şənbə günü balıq tutmaq halaldır ya haramdır. Müsavilərdə haram. Yəni, balıqçın bir dənə ehram mövzusu var, əsələn, əgər məsələn, belə deyək də, ehram paltarında yolla gedirsən, görürsən ki, bir çaydır, oradan balıq, məsələn, var orada. Sən onu nə torla, nə tilovla, nə neyziklə, nə oxla, nə qırızla tuta bilməzsin. Sənə o varandır, ta ehram paltarından çıxana qədər. Amma məsələn, şənbə günü olmaz, falan günü olar. Bizim fikrimizdə belə bir şey, balıqçın məsələn, yoxdur. Amma başqa, deyək, bizdən öncəki şəriətlərdə belə bir haram olur. Yəni, fikr də şəriət hökmlərində, Adəm Peyğəmbərin şəriətində ta xatəmə qədər dəyişikliklər var. Amma əqidə məsələsində heç birində dəyişiklik yoxdur. Yəni bir nəfər gəlsin desin ki, Musa əleyhissalam tövhidi bir cür olub, İsmail əleyhissalamın tövhidi tam fərqli olub. Məsələn, Musa əleyhissalam Rəbbi yalnız Allaha istifadə edirmiş. Amma İsmail əleyhissalam Rəbb kəlməsini padşaha da istifadə edir. Eləyib, istifadə edib, amma Musa da padşaha Rəbb deyə bilər. Amma bizə gələcək. Nə mənada deyə bilər. Yəni, heç bir peyğəmbərin əqidəsində fərq yoxdur. Deməli, imamət məsələsində
əqidə məsələlərinə daxil olan bir məsələdir. Yəni, nübüvvət, peyğəmbərlik kölgəsində yaranan bir məsələdir. Deməli, əqidə məsələləri eynidir, şəriət məsələləri bəlidir. İbrahim əleyhissalam peyğəmbər idi və Allahdan vəhiy alırdı, Allahla münacat edirdi və zamanəsində belə deyək də, hamı ona qayıdırdı. Qayıdış yeri, yerdə Allahın təmsilçisi kim idi? İbrahim əleyhissalam idi. Bu halına baxmayaraq, Allahla irtibat və əlaqəsi olmağına baxmayaraq, Allah Rəsulu olmağına baxmayaraq, Allah onu imtihana çəkir. Allah Peyğəmbərin neyini? İmtihana çəkir. Və Peyğəmbər də ayədə gəldiyi kimi tamam, gözəl bir imtihan verir, kamil bir imtihan verir. Və Allahın sınavından keçir. Keçəndən sonra Allah deyir ki, mən indi sənə nə qərar verdim? İman. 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 Peyğəmbərə Allah nə seçir? İman. Yəni, Peyğəmbərin özünə də Allah tərəfindən nədir? İmamlıq verilir, amma sınavdan keçməlidir. Yəni, Peyğəmbərimiz özü də Muhammed sallallahu aleyhi ve sellem. Allahümme salli ala Muhammed və ali Muhammed. Mötəbər hədislərdə də və dualarda da gəlib ki, Peyğəmbərimiz imamlıq. Məsələn, təvəssül duası buyurur, orada nə deyirik? Peyğəmbərimizin adını zikr edirik, gəlirik, ya imam ər-rəhmət, rəhmət imamı. Peyğəmbərimiz nə imamıdır? Rəhmət. İmamdır, rəhmət imamı. Deməli, peyğəmbərlər də sınavlardan sonra onlara nə məqamı verilir? İmamlıq məqamı verilir. İndi İbrahim əleyhissalam Həzrət Əlindən, Həzrət Həsəndən, Hüseyindən qabaqdır ya sonradır? Zaman. Zaman da qabaq, bu dünya zamanı ilə götürülür, bu nurla yox. Qabaq, deməli imamət məsələsi bizə məlumat İbrahimdə qabarıqdır. Ondan öncə hansı bir cəhbərin imam olduğu indi araşdırılma aparılsa hədislərdən əldir, onu tapmaq mümkündür. Deməli imamət məsələsinin şiəriyə dəxli yoxdur. Bu din səmimindən olan bir məsələdir. Bu dinin bir qoludur, dinin bir budağıdır, dinin bir axar çayıdır. Dinin də hansı din olursa olsun, orada imamət mövzusu nədir? Vardır. İslam dini də səmavi dinlərdən biridir və orada da başqa öncədən olan dinlərdəki kimi nədir? İmamət mövzusu var. Biz deyirik, əqidəmiz belədir ki, imamət məqamına yetişən kim olur olsun, məsələn, sənin əqidəmdə olsun, məsələn, Abdullah ibn Abbas, mənim əqidəmdə olsun İmam Zeynal Abidin. Səndə İmam Abdullah ibn Abbasdır, məndə İmam Zeynal Abidin, mənim dəlilim, sübutum, araşdırmam, məni gətirib buna çıxar. Sənin də araşdırman gətirib çıxardıb Abdullah ibn Abbas. Olsun. Qiyamət günü sən də cavab verirsən, mən də cavab verəcəm. Əgər o imamdırsa, deməli o nübüvvət məqamından yuxarıdadır. Vay, şiyələr, belə şiyələr, belə şiyələr, belə iki dənə qazan qabağını götürür. Dam, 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 diqqəti olmayanında diqqətən cəlb edir. Şiyə sözü söhbətini salamlaraq, o başlayır ki, şiyələr, belə şiyələr. Sən niyə dava salsan, dinən dəlilimiz nədir? Dəlilimdir. Nə olar məsələyə normal yaxınlaşmağa ki, qardaş, dəlilin nədir, sən niyə indidən o cəllad qılıncı ilə boynumuzu vurursan? Danışdır sonra bu. Dəlil varmı ki, imamət məqamı Abdullah ibn Abbas, sənin nəzərində də imamlar var da, sənin imamın imamdırsa, o nübüvvət məqamından yuxarıda olan bir məqam olacaq. Peyğəmbərimiz istisna olmaq şərtdir. O, müzakirə mövzusudur. Dəlil nədir? Dəlil ələ sənin kitabında olan. Nə var mənim kitabımda? Sənin kitabında belə bir səhih hədis var. Peyğəmbərdir.
Hədis nədir? İsa əleyhissalam Ulul-əzm peyğəmbərlərdən biridir ya, Ulul-əzm barmaqlarında artıq dörd. Yəni, bu qədər peyğəmbərlər arasından Allah neyib Ulul-əzm seçib barmaqsız. Onlardan da biri İsa əleyhissalam. Nəbidir, nəbidir, rəsuldur, rəsuldur. Allahın kəlməsidir, kəlməsidir. Ruhudur, ruhudur, filandır, filandır. Məqamların say qutarlardır. Amma Abdullah ibn Abbas imamın şərti danışır, amma sonra bunu kəsib orada-burada şey eləməsiniz ki, təzə imamsız Abdullah ibn Abbas. Sənə görə danışır, çünki sənin imamının adı odur. Abdullah ibn Abbas imamdırsa, sübut olubsa, dəlilin sübutla, səhih kəlamla, onun məqamət nübüvvətdən yuxarı, imamət nübüvvətdən yuxarı. Dəlil sənin kitabında olan İsa əleyhissalamın Məhdi əleyhissalamın dağında namaz qılması. İsa əleyhissalam rəsuldur, rəsuldur. Nəbidir, nəbidir, filandır, filandır. Ulul-əzmdir, ulul-əzmdir. Kim qabaqda durmalı? Ulul-əzm, peyğəmbər, rəsul. Amma axır zamanda belə olmayacaq. Bu rəsul, bu nəbi, bu Allahın ruhu neyəcək? Peyğəmbər ümmətindən olan bir imamın arxasında deyəcək. Sənin kitabında, səhih kəlam və inkar edən də yoxdur. İlla nasibi və qəlbində əhl-i beytə nifrət olur. Məsələn, onlar da şirzim, az bir kütürədə olmasın. Əgər imamət məqamı nübüvvətdən aşağıdırsa, qabaqda kim durmalıdır? Dün heç vaxt, belə deyilə, fazil olan yerdə məfzulu qabağa vermək olmaz. Fazil kimdir, məfzul kimdir? Fazil, kamal sifətlərinin özündə cəm edir. Məfzul, kamal sifətlərinin özündə cəm edə bilmir. Məsələn, bir idarədə işləyirsiniz. İdarə, 5 nəfər namaz qalan. O 5 nəfərin arasında birinin qiraəti dördündən nədir? Yaxşı. Dördü də normal insandır. Dördü də halal-harama rəyət edir. Amma birinin qiraəti o birisilərinə nisbətən daha yaxşı. İmam kim deyəcək? Yaşı çox olan, saqqalı uzun olan, qiraəti düz olur. Çünki onda bir kəmal sifəti var ki, bunda o nədir? Yox, saqqalın uzunluğu kəmaldan deyil. Boyun ucalığı kəmaldan deyil. Aydın? Fazil buna deyil. Bu dörd nəfərdən biri ki, qiraməti daha səhiddir, o fazildir. O yerdə qalan dörd nəfərsə məhzuldur. İndi biz fazili qoyub, çünki şöbə müdürü budur. Onu qabağa verək ki, bunlar işlə buna tabi edirlər ki, keçsən şöbə müdürsən, keç qabağa, qiraməti vursun, bir-birinə dağıtsın, elə olur. Nə ağılla, nə də şəriyyətlə. Quran deyir ki, o adam ki, hidayət olunmağa ehtiyacı var və o adam ki, hidayət olunmağa ehtiyacı yoxdur, hidayət eləyir, onun arxasıyla getmək lazımdır. Hidayətə ehtiyacı olan, məsələn, mənim hidayətə ehtiyacım var. Amma sənəsə hidayətə ehtiyacım yoxdur. Sən hidayət edirsən, mənim sənsin. Kimin dağlayacaq getirmək? Sən, mənim yox. Çünki mən özüm hidayət olunmağa ehtiyacım var. Xülasə, imamət məqamı dəlillər çoxdur ya, bu dəlillərdən biridir. Ulul-əzm peyğəmbər olan İsa əleyhissalamın peyğəmbər olmayan, ulul-əzm olmayan peyğəmbər ümmətindən bir şəxsin dalında neynəməsi, namaz qılması və ona tabi olması əmrlərlə. Onun əmrlərlə tabi olur və onun qıldığı kimi namaz qılır. Öz şəriyyətinə uyğun yox. Çünki Peyğəmbərimizin şəriyyəti başqa şəriyyətləri nəyir? Nə
nəsli. Nəsl nədir? Hökmlərin donur. Da artıq o hökmlər işte. Salavat göndərək belə. Allahumma salli ala Muhammed ve ali Muhammed. Deməli İmam Buzeyli salam imamın əlamətlərini sayır. Əlamət nə üçün? Əlamət seçmək üçün. Əlamət tanımaq üçün. Əlamət tanıtmaq üçün. Yəni əlamət çox mühüm bir şeydir. Məsələn Allahın vücudunu biz necə sübut edirik ki Allah var? Necə sübut edir? Əlamətlər. Əlamətlər mi? Və salam. Yəni Allahın özünü göstərmək mümkün deyil. Xeyr. Allahın özü ilə görüşmək mümkün deyil. Allaha hamısı dəvət eləmək mümkündür. Bəzi qəbilələrlə, qövmlər kimi. Sən və Rəbbim get, bu döyüş biz sonra məsələn gələcəyik. Və yaxud Allah və mələkələr qarşımızdan dəstə-dəstə keçsinlər. Onda iman gətirəcəyik. Peyğəmbərin də cavabı bir belə olub ki, bu mümkün deyil. Siz mümkün olmayan bir şey tələb edirsiniz. O da olası deyil. Deməli, biz Allahı belə gördüm, Allahla danışdım, Allah gəlmişdi yanıma, mən getdim Allahın yanına. Bu şeylər mümkündür, küfürdür. Olmaz. Allah cisimdir, məkanı olsun, sən elə bir qüvvədə deyilsən ki, Allahı əhatə edəyəsən, hər şeyi əhatə edən Allahdır. Sən mümkün olmayan elə bir, sənin maddəliyin imkan vermir ki, sən maddədən kənar olan bir şeyə əhatə edəsin. Mümkün olası bir şey deyil. Biz əlamətlərlə Allah'a tanıyırıq. Əlamət, nişan. Aydın? Və Quran ayəsi də elə belə vəsf edir ki, Allahın vücuduna yerdə və günlərdə nələr vardır? Ağıl sahibləri için nişanə və əlamətlər. Biz təsir göstərənə təsirin nəticəsi ilə yetişirik. Bilirik ki, bəli, orada bu təsirin yaradıcısı var. Hər mövzuda olduğu kimi tövhiddə, nübüvvətdə, məaddə filan da əlamət nişanlarından çox böyük rol olur. O qəbildən də imamət mövzusudur. İmam iddiasında çoxları olub. Məsələn, Azərbaycanda çox da olmasa, imamın iddiasında olan barmaq sayı insanlar var. İndi də. Ki, mən İmam Mehdiyim. Belə deyənlər var ya, yox. Var, var. İndi arxasıca gedən var, yoxdur, peyğəmbərlik iddiası eləyənlər filanlar, iddiacılar çoxdur. İddiacı ilə həqiqi imamı seçmək üçün nə lazımdır? Əlamət. Əlamət lazımdır. O əlamətlər varsa, həmin o əlamətlər kifayət edəcək ki, biz iddiacı ilə həqiqini ayıraq. Məsələn, İmam Zaman Ağa zuhur eləyəndə biz hardan bilək ki, o imamdır ya imam deyil. Əlamət tələb olunacaq. Əlamətlərdən ki, zuhurdan öncəki əlamətlər var, zuhur əsnasında əlamət var və zuhurdan sonraki əlamətlər. Bunlar hələ yetir, kifayət edir, amma da belə deyirlər, mənə Laura deyirlər, kətcid. Mənə deyirlər ki, sən imamsın. Onun bir dən yolu budur ki, peyğəmbərlərə mirası. Peyğəmbərlərin mirası. Kim göstərsə, o Allahın imamıdır. Bəsən. Ay mənə möcüzə göstər, ay mənim keçmişimdən xəbər ver, gələcəyimdən xəbər ver, mənə elə şeylər çatmır. Amma mirasda Süleyman əleyhissalamın özüyü, Səkinə tabutu, Yusuf əleyhissalamın köynəyi, Musa əleyhissalamın əsası və səhifələr, filanlar, filanlar hamısı nədir? İmamda olmalıdır. Varsa imamdır, yoxdursa o imam deyil. Deməli, əlamətlər çoxdur, əlamətlərdən biri çox izah tələb edir deyə mən qısasına gedim. Vələ, deməli, İdə vaqa ilə vaq min batni umi. Anasının bətnindən yerə qoyulanda,
dünyaya gelende vaka'a ala rahateyi iki elini yere koydu. Rafi'an sautahu bi şehadeteyn ve dil açar. Ve kelime-i şehadet diyor. Eşhedü en la ilahe illallah Muhammed Resulullah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Demeli bu ilk iktidasıdır imamı. İmamdı. İmam mesela bir imamın 5 uşağı var. O uşaklardan birinde olur. Hamsızda olur. Onunla belli olur ki nedir bu? İmam. Mesela indi İsmailiyye, Zeyniyye, Filaniyye, Filaniyye firgeler vardı. Şiye böyle diye kıymesi altında olan kollar. Mesela Yemen'de Zeydiler, filan yerde İsmaililer filanlar hamsı böyle diye de Şiye kıymesinin altından çıkanlar. İndi İsmail veyahut Zeyd, Allah her ikisine rahmet eylesin. İmamlı imamlı. Evlat. Atası, anası şahit. Eğer dünyaya gelen, anasının bedeninden dünyaya gelen kelime-i şehadet deyipse, dil açıpsa, ilk dediği söz, eşhedü en la ilahe illallah Muhammed Resulullah'dırsa, o imamdır. Eğer demeyipse, o imam değil. Bu gizli bir meseledir. Yani görülmesi, eşitilmesi mümkün de ata-ana tarafından, o uşağı tutan kabile tarafından mümkün de ya bu hadise gizli baş verir. Hey, uşağı var doğulan kimi ağlayır, düz değil mi? Uşağı var doğulan kimi ne gelecek? Kelime-i şehadet gelecek. Demek ki dediyse, Allah'ın ve Peygamber'in adını tuttuysa demek ki hemen adam nedir? İmam. Şimdi buna, bunu bile bile İmam gayrisiyle sert ve şey düşebilir mi? Mümkün değil. Şimdi burada bir mülahaza edeyim. Vaktinde Vehhabiler, benim bir dersim var, onu kesip yönleminden yöneltmişler başka bir istikamete ki, Şeyh Cavit'tir ki, imamlar anasının budundan dönüyor, yani karnından yani, buddan. Yani hayatta imam çıkıyor, dünyaya. Ben elmi mövzular təqdim edirəm, səhv nədir, düz nədir və yaxud bunun həlli bilmirəm, diyanıram, rəy bildirmirəm və s. Tərəfsə bulanıq bir şey axtarır ki, bir, belə deyə, alıkən adamlar var da, bir 100 nəfər də inanmasa, bir 10 nəfər inanacaq. Bu özü də qənimətdir. Şeyh Cavid'dir ki, imamlar bundan. Hədislərimiz səhihi və güclüsü deyir ki, imamlarımız anasının bətnindən dünyaya gəlir. Budundan yox, bətn. Açıq-açıq hədisdir. Deməli, İmam Rıza Aleyhisselam buyurur, min bətni ummihi, ana deməkdir. Anasının bətnindən dünyaya gəlir, əyarından yox. Amma Xuseybə adında müzakirəli qalmaqallı bir qədim hədis rabisi var. O nəql edir ki, imam buddan dünyaya. İndi mən bir el məhli olaraq hədisə gəlirəm. Hədis deyir, imam buddan dünyaya gəlir və hədis imam Rıza deyir ki, imam anasının bətnindən dünyaya gəlir. Başqaları necə? O da el. İndi hansı seçəcəyik biz? Rical elmində qaydalar, hədis elmində qaydalar. Bu Xuseybi sağlam əqidəli insan deyil. Yəni 12 imamı tam qəbul edən birisi də deyil. Belə götürənlər. Yəni sağlam əqidəli bir insan deyil. Xuseybinin nəql elədiyi hədisə deyənlər şaz. Və biz də məsələn Şeyh Cəfər Subhaninin rical dirayə hədis elmə haqqında kitabı var. Orada nə yazır? Ondan da qabaq Şeyh Tusi, Şeyh Səduq buna işarələr ediblər. Şaz hədislə, qeyri-şaz hədis ziddiyyət təşkil elədirsə, şazı tərk eləmək vacib.
Yani Hüseyin'in nəqlilədiyi bu da hədisini tərk eləmək nədir? Vacibdir. Ona iman gətirmək olmaz. İman niyə gətiriləcək? İmamın əlaməti olaraq İmam Rızanın nəqlilədiyi. İmamlar da başqaları kimi ana bətnindən dünyaya gəlir. Deməli, əlamətlərdən biri oldu, imam anasının bətnindən dünyaya gələndə ağlamır, ilk onun sədası şahadır. Nə olur? Kəlmi şəhadət. Allah'a əmr verir, İzzət Cəlalına xatir, vətənimizi əmrəman qərar versin, Allah Teala əskərlərimizi salim, hanım qərar versin, Allah gələn günlərimizi xeyrə cəlasın, Allah Teala vətən düşmənlərini məhvinə bud eləsin, Allah Teala zəmanə imamının zuhurunu təcil eləsin, bu məsciddən dünyaların dəyişən möminlər olub və atalarımız, analarımız, qardaş, bacılar, əzizlər dünyaların dəyişiblər, hamısının nami əməlinə Fatihə və əs-salavat. Allahumma salli ala Muhammad.